Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizlərə təmin yenilən test bankından fəaliyyət və onun növləri ilə bağlı test tapşırıqlarının izahını verəcəm. Birinci sualımızdan başlayırıq. Aşağıdakılardan biri anlamaq mərhələsinin sualı ola bilməz. Baxın. Anlamaq mərhələsinin sualı ola bilməz deyir. Verilmiş sözləri hansı kateqoriyalar altında ümumiləşdirə bilərsən? Ümumiləşdirmək biliriki anlamaqdadır çıxdı. Bu üç ümdarın oxşar və fərqli cəhətlərinizin müqayisəsini. Oxşar və fərqli cəhətlər anlamaqdır. Bundan da heçimiz yoxdur. Verilmiş atıları sözünü anladığın kimi izah et. Anladığın kimi izah et. Anlamaqdır. Ümumiyyətlə ümümləşdirmə, oxşar fərqliyi tapma, izah etmək, nə isə, nə isə təsvir etmə, qruplaşdırma bu fəaliyyətlər olur anlamaqda əsasən. Verilmiş fikirlərə görə gəldiyin nəticəni əsaslandırır əsaslandır deyir. Əsaslandırmaq artıq dəyərləndirmə mərhələsində olacaq. Digər fikri demisən, onu əsaslandır. Münasibətdir, qiymətləndirmədir, əsaslandırmadır. Bunlar olur harda? Dəyərləndirmədə. Cavab D variantı. Anlamaq deyil. Enerji çevrilməsinin izahını ver, izahını verir. Bu da anlamadı. Bundan da işimiz yoxdur. Birdə cavabdır 2. İdrakı sahənin tətbiq etmə mərhələsi ilə bağlı fikirlərdən hansı yanılışıdır? tətbiq etmə ilə bağlı. Prosedural biliklə də əlaqəli olur. Bəli, tətbiq etmənin proseduralla əlaqəti, çünki içində müəyyən bir fəaliyyət var və müəyyən bir işin icrası var. Həm əvvəlki, həm də yeni taksonomiya variantında eyni sırada yer almışdı. Doğrudur. Yəni hər ikisi də 3-cü yerdədir. Xatırlamaq, anlamaq, tətbiq. Hər iki taksonomiya da 3-cü yerdə dayanır. Onsuz yerləri dəyişən dəyərləndirmə ilə yaratmaqdır. Əvvəl dəyərləndirmə 6-cı mərhələ idi. Artıq sonra dəyərləndirmə 5-ci mərhələ oldu, yaratmaq 6-cı mərhələ oldu. Tətbiqin yeri dəyişməyib. Düzdür, anlama mərhələsi ilə sıx bağlıdır. Bu da doğru fikirdir. Anlama ilə bağlıdır. Anlama olmasa ümumiyyətlə tətbiq məsələsi də ola bilməz. Taksonomiya aşağı təfəkkür səviyyəsinə aiddir. Doğrudur bu da. Gəlin bunu da deyək. Aşağı təfəkkür səviyyəsi var, yuxarı təfəkkür səviyyəsi var. Aşağı təfəkkür səviyyəsi deyəndə taksonomiyanın ilk 3 mərhələsini yadınızda saxlayırıq xatırlamaq, anlamaq, tətbiq. Bunlar aşağı təfəkkür səviyyəsidir. Sonrakı 3 mərhələ isə təhlil, dəyərləndirmə, yaratmaq. Bunlar da yuxarı təfəkkür səviyyəsidir. Burada tətbiq deyib deməli aşağıdır, düzgündür. Şagirdlərdən yeni həll yolları yaratmağı tələb edir. Yeni deyir müəllimlər. Yeni, kreativ, alternativ, başqa, fərqli. Bunların yaradılması, tapılması biz bilirik ki, nədir? Yaratmaq mərhələsi. Keçir növbətinə Bu lomon idraqi sahənin dəyərləndirmə mərhələsi haqqında verilənlərdən hansı doğru deyil? Doğru olmayan deyir. Yuxarı təvəkkül səviyyəsini mərhələsi saydım yuxarı təvəkkül səviyyəsini. Bəli, dəyərləndirmə yuxarıdır. Meyarlar və standartlar əsasında mühakimə etmək kimi xarakterizə olunur. Doğrudur. Mühakimə etmə məsələsi var. Müəyyən mövqeyə yaxud qərarı əsaslandırmaqı təşvirur, əsaslandırmaq. Doğrudur. Əldə olan ideyanın məntiqiliyini yoxlamağı tələb edir. Məntiqiliyi yoxlamaq. Bu da düzgündür. Müəllifin mövqeyini müəyyənləşdirməyi tələb edir. Hə, burada məsələn bir məsələyə diqqətli ol, müəllimlər. Müəllif mövqey, mövqeyi, yazının mövqeyini müəyyənləşdirmə dəyərləndirmədə deyil, təhlil etmə mərhələsindədir. Dəyərləndirmədəki bəs nə idi axı orada da mövqe vardı. Orada deyirik öz mövqeyini müəyyənləşdirmədi. Öz mövqeyimizi müəyyənləşdiririksə öz münasibətimizi bildirirsə bu dəyərləndirmədir. Başqasının yazısının, müəllifin mövqeyini məəlləşdirdisə bu nədir? Təhlil etmək. Çünki biz onu analiz edirik. Özümüzün ondakı münasibətimiz olur bu. Onun üçün öz mövqeyi dəyərləndirmədir, müəllifin mövqeyini məlifin, araşdırmaq, məyənn etmək təhlildir. Burda müəllif deyir, təhlildir, dəyərləndirmə deyil. Cavab E variantı. Q่วม dövrünün nəticələrindən biri də göllərdir. Yer səthindən buxarlanma və atmosferdən yağan bütün suların şirin olmasına baxmayaraq, çoxu duzlu göllər də mövcuddur. Bunu nə ilə izah etmək olar? Hansı mərhələyə uyğun gəlir? Baxın. Nə ilə izah etmək olar deyir. Anlamaq mərhələsi. Mən əgər bununla bağlı ümumiyyətlə məlumatlıyamsa və anlaşım vardsa, anlamışamsa nələrisə yer səthi ilə bağlı, buxarlanma ilə bağlı, atmosferə ilə bağlı. Ha, bu anladığlarımı əlaqələndirib bir izah verəcəm. Elə deyil, axı bu əlaqələndirmə də anlamaqdı idi. Əlaqələndirirəm o biliklərimi və izah verirəm. Diri anlamaq mərhələsi. Şagird riayət etməli olduğu nizamın içərim qaydalarını sadalayır. Sadalamaq. Mən qayda sadlayıram. Hansıdır? Xatırlamaq mərhələsi. Yadıma salıram, sadalayıram. Sonra Eskalatordan istifadə zamanı təhlükəsizlik qaydalarına riayət edir. Qaydiya riayət etmə, etmə, əməl etmə, həm də istifadə zamanı, yəni fəaliyyətdə qaydı qaydaya əməl elədi. Qaydanı bir növ verdiyim, icra elədi. Bu ifadələr görsə biz nə deyirik buna? Tətbiq mərhələsi. Tətbiq etmə. Mədəniyyətlər arası münasibətlərdə əxlaq və davranış normalarının üm bəşərə əhəmiyyətini qiymətləndirir əhəmiyyətini qiymətləndir, dəyərləndir və ya əhəmiyyətin münasibətini bildirir. Bu ifadələr görsə, dialoq söhbət dəyərləndirmədən gedir. Verilən tapşırıqlardan biri idraci taksonomiyasının tətbiq etmə mərhələsinə aiddir. Tətbiqə aiddidir. Yanlış hökmü müəyyənləşdirir. Yanlış hökmü, yanlışı doğrunu müəyyənləşdirmə xatırlamaq mərhələsidir. Bu çoxdur. Məsələn mən deyirəm ki, Kurekulum 2002-ci ildən Azərbaycanda tətbiq olunmağa başlayıb bir hökm vermişəm. Siz eğer xatırlaya bilsəzsiz bu il, bilsəzsiz ki, aha 2008-dən tətbiq olunub axı. Burada 2002 verilibdi. Deməli bu yanlışdır, götürürük yanlış kimi. Biz niyə etdi onu? O həmin 2008-i xatırladıqda elədir, xatırladıq, yadımıza saldıq ki, 2008-ə tətbiq olunub, burada amma 2002 verib. Bu yanlışdır. Oncaq yanlışı doğrun tapmaq üçün mən verilənlərlə bağlı məlumatları xatırlamalıyam. Sonra bilməliyəm ki, bu yanlışdır ya doğrudur. Onsuz yanlış həqiqəti şey xatırlamaq. Verilən məlumatlar əsasında təlimat hazırlayır. Məlumatımız var və onun əsasında təlimat hazırlayırıq. Tətbiq etmə. Ha, hə, bizdən tətbiq etməni soruşursuzlar. Deyir ki, verilən məlumatlar əsasında təlimat. Aha. Bizdən tətbiqi soruşsalar, tətbiqi götürəydik, elədir. Deyil. Aiddir, deyir. Deməli, çapıya variantı oldu. Məlumdur 8-də məlumat hazırlama və məlumat əsasında dilik tətbiq etmə mərhələsi. Vəylənləri qruplaşdır. Qruplaşdırma hardadır? Anlamaqdadır. Təqdim edilən anlayışları ümumiləşdir. Ümumiləşdirmə anlamaqdadır. Göənə biliklə yeni biliklər arasında əlaqə qurur. Əlaqə qurmaq biliklər arasında anlama mərhələsidir. Baxın, tətbiqə aid olan bir dənə B variantı qaldı. 9. Hansı fikir doğrudur? Taksomiya refleksiyanın düzgün aparılmasına xidmət edir. Bu yanlışdır. Refleksiya demək əsasən taksonomiyanın nə xidmət edir? Təhsil məqsədlərinin müəyyən olunmasına və təhsil məqsədlərinin müəyyən olunmasında da taksonomiyanın feilləri bizə lazım olur. Lazmordən də feillərindən demək olar ki, istifadə edirik. Ona görə refleksiya deyil, A doğru deyil. Taksonomiya təhsil məqsədlərini düzgün planlaşdırmağa imkan yaradır. Bəli, təhsil məqsədləri deyilsə biz buna doğru gətirə bilərik. Dəyiyim kimi təhsil məqsədlərini ümiyyətlə çıxaran zaman, planlaşdıran zaman taksonomiya fellərinə biz ehtiyac duyuruq. Cavab B variantı. Taksonomiya yalnız aşağı düşüncə səviyyəsinə uyğun qiymətləndirmə vasitəsi tətbik etmə imkan yaradır. Niyə ki yalnız aşağı. Var? Bəs yuxarı təfəkkür səviyyəs. Onun üçün bu yanlışdır. Taksonomiya şagirdlərin əsasən yaddaş və xiasının inkişafına imkan yaradır. Yaddaş və hafizə yox. Təfəkkürün inkişafına imkan yaradır müəllimlər. Bu da yanlışdır. Taksonomiya tapşırıqları eyni səviyyədə hazırlanmasına şərait yaradır. Taksonomiyanın 6 mərhələsinin 6-sı da anlamaqdır. Veyə hal-çı da xatırlamaldı, xeyr. Mərhələlər müxtəlifdir, elə deyil. Onda tapşırıqlar da müxtəlif səviyyədə hazırlanmalıdır. Eyni səviyyədə yox. Məntiqən götürəndə bu da yanlışdır. Cavab ol 9-da B variantı. 10. Problemi həll etmək üçün başqa hansı yoldan istifadə etməyə planlaşdırırsan? Bayaq sizin üçün açar məqamları saydım. Fərqli, başqa, yeni, alternativ. Bunları görəndə nə deyirik? Yaratma mərhələsi. Cavab onda B variantı. Müəllim keçilən mövzuları möhkəmləndirmək məqsədilə şagirdlərə mövzu ilə bağlı layihə hazırlamağı tapşırır. Bu zaman o dərsdə idrarsan hansı mərhələsini tətbiq edir? Layihə hazırlamağı tapşırır. Layihə hazırlamaq bir iki yaratmaqla bağlı olur əsasən. Və burda artıq müəllim deyir hansı sahənə, hansı mərhələyə tətbiqidir. Dedi ki, layihə. Və yaradma mənəhsisi mərhələ olaraq da. Görürsüz burada bir, ha. Aha. Yəni 11-də oldu cavab B variantıdır. Dəyimiz kimi, layihə varsa yaratmaq deyirik. Doğru fikri müəyyənləşdirin. Taksonomiya təhsil prosesinin yalnız elmi səviyyədə planlaşdırılmasına xidmət edir. Yalnız elmi səviyyədə. Baxın. Bu fikir yanlış fikirdir. Müəyyən burada bir praktika da olmalıdı, bəlli məsələ. Yəni bir əyani bir tətbiq də olmalıdı. Bir də bir məsələnə deyim. Bu yalnız ancaq bu ifadələrdən bir az çəkinin. Yəni onların olduğu variantda diqqətli olaq. Birincirdən isə bir yanlışlıq olacaq. Çox vaxt 90% hallarda belədir. Və dediyim kimi elmi səviyyə yox, burada müəyyən qədər praktikli də olmalıdır. Təkcə birinə üstünlük verib düzgün deyil. Taksinomiya bir-birinə asılı olmayan, bir-birilə əlaqəli olmayan mərhələlərdən ibarətdir. Taksinomiya zəncirvari, bir-birindən bağlıdır. Zəncirvari Bu yanlışdır. Bunun taksonomiyasının bütün sahələrini eyni anda <coughs> eyni anda eyni səviyyədə inkişaf etdirmək mümkündür. Eyni anda eyni səviyyədə deyir. Doğru ola bilər bu. Xeyr. Həm də bütün sahələrini. Əlbəttə ki, yanlışdır bu. Mən eyni anda tutaq ki, bir uşaqda həm dəyərləndirmə, həm yaratma, həm tətbiq təhlil bunları inkişaf etdirə bilmərəm eyni zamanda eyni səviyyədə deyir. Olmaz. Taksonomiya idraki fəaliyyətin müxtəlif səviyyələri üzrə təfəkkürün müxtəlif növlərinin inkişafına imkan yaradır. Boyaqları bir misal dedim. Dədim ki, bizim 6 mərhələmiz varsa taksonomiyadadır. Onların 6sı da müxtəlifdir. Elədir, hərəsinin bir adı var. Və hərəsi də müəyyən bir sahəni övəldir. Buna görə deyilir ki, idraki fəaliyyətin müxtəlif səviyyələri üzrə təfəkkürün müxtəlif növləri inkişaf edir. Doğru da deyir, bəli. Cavab deyəndə. Məsələn, tutaq ki, dəyərləndirmə tənqidi təfəkkürün inkişaf etdirir. Yaratmaq yaradıcı təfəkkürün inkişaf etdirir. Belə. Təqsümian yaratma mərhəsəsini formalaşdırmaq üçün şagirdin yuxarı siniflərə çatmasını gözləmək şərtidir. Xeyr, niyə gözləyək? Ki, aşağı siniflərdən yaratmağı formalaşdıra bilərik də, yaradıcı tapşırıqlar verə bilərik. Bu da yanlışdır. Oncu cavab nə oldu? D variantı. 13. Dünyanın dərk olunmasına dair elmi və dini dünya görüşlərinin izahını verir. İzahını verir, müəllimlər. İzahını verirsə biz buna nə deyirik? Anlamaq mərhələsi. Cavab C variantı. Yanlış fikri müəyyənləşdirin. Taksonomiya təhsil məqsədlərinin müəyyənləşdirməyə xidmət edir. Doğrudur, təhsil məqsədlərinin müəyyənləşdirmə xidmətidir. Boyaqlar buna misal dedik. Sonra taksonomiya üzrə şagirdin təfəkkürünün inkişaf etdirmək üçün sadədən mürəkkəbə doğru idrakı fəaliyyət formalaşdırmaq lazımdır. Bəli, zəncir var, iyerarxiya sadədən mürəkkəbə. Taksonomiya bizə onu deyir. İdrakı sahənin bütün mərhələlərini eyni səviyyədə inkişaf etdirmək mümkün deyil. Doğrudur, bayaqlar bununla bağlı misal, sual da var idi. Eyni səviyyədə bütün mərhələləri inkişaf etdirmək olmur. Taksonomiya əsasən şagird üçün müxtəlif çətinliklidir. Bütövlük çətinlik dərəcəli qiymətləndirmə vasitələri hazırlanır. Eyni yox, müxtəlif çətinlik dərəcəli qiymətləndirmə vasitələri hazırdır. Bunu da doğru deyir, çünki mərhələlərimiz də müxtəlifdir. Aşağı sinif şagidlərinə idraki sahənin yaratmaq mərhələsinə uyğun tapşırıqlar vermək doğru deyil. Niyə ki? Aşağı siniflərdən verilə uşağın yaradıcı, kreativi düşünməsi inkişaf əsində elə deyil, deyir doğru deyil. O demək yanlış olan E variantıdır. 15. Şagid insan və həyatı üçün əlverişli təbiət amilləri qruplaşdıraraq skematik olaraq təsvir edir. Bu artı yalnız da təsvir etmək feilini dedimmi? İzah etmək, anladığını izah etmək, təsvir etmək, qruplaşdırmaq, ümumiləşdirmək, oxşar fərqlini tapmaq. Bunlar hansı mərhələdir bizim? Anlamaq. Bu feilləri özüm təkrar bir dəfə dedim ki, yadınızda saxlayax şura 6. Belə. Qruplaşdırıram, sonra təsvir edirəm. Anlamaq mərhələsi. 16. Müəllim müzakirə şəklində dünyada içməli su çatışmazlığı mövzusunda dərs təşkil edir. Qarşıya qoyulan məqsəd şagirdin bu məsələyə münasibətini bildirməyə təmin etməkdən ibarətdir. Hansı mərhələnin inkişafına dayanır? Baxın. Münasibət bildirmə, elə deyil, münasibət bildirmə. Hardadır bu münasibət bildirmə, qiymətləndirmə, əsaslandırma, dəyərləndirmədədir. Cavab 16-da A variantı. Keçək 17-yə. Müəllim şagirddən fel və sifət tərkibinin isimləşərək cümlədə mübtəda rolunda iştirak etməsini göstərən bir cümlə yazmasını tapşırır. Deyir, öyrənmisənsə, onu icra elə. Yəni bir dənə cümlə yaz, vermə. Bir dənə cümlə yazmasını tapşırırsa, biz buna deyirik artıq tətbiq edilişi, tətbiq etmə. Nümunələr gətirdisə, anlamaq deyirik. Desək ki, yox, yaz onu mənə ver, məsələn, 5 dənə cümlə yaz öyrəndiyinə aid. Öyrəndiklərindən istifadə edərək. 5 cümlə yaz, deyirik bunu artıq tətbiq. Cavab 17d. 18. Müəllim sirtə çaldıran döyüşün Azərbaycan və 19 tür tarixinin təsiri mövzusunda debat təşkil edir. Hansı mərhələyə uyğundur? Baxın. Debatda nə olur? Mühakimə, əsaslandırma, arqument Bunlar artıq bizə əsas verir ki, biz dəyərləndirmə mərhələsi götürək. Debatda hər hansı bir fikir deyirsənsə, onu əsaslandırmalısan. Bu da bizim dəyərləndirmə mərhələmiz. 18A. 19. Yanlış fikri müəyyənləşdirin. Taksonomiya təhsil məqsədlərinə uyğun qiymətləndirmə vasitəsi tərtib etməyə imkan yaradır. Doğrudur, bununla bir problemimiz yoxdur. Taksonomia şagirdlərin təfəkkürünü inkişaf etdirməyə şərait yaradır. Doğrudur. Taksonomia təhsil metodunun müəyyənləşdirməyə kömək edir. Doğrudur. Taksonomia materialın öyrənilməsində şagirdin idraki fəaliyyət səviyyəsini müəyyənləşdirməyə imkan yaradır. Bu da doğrudur. Burada bir yanlış fikri yoxdur. Sonra. Bu qədər də 6-cı mərhələsi var bəlli məsələ. Yəni bu materialı öyrənməsində müəyyən qədər də idraki fəaliyyət şagirdin belə deyim də cavramasın, anlamasın, tətbiqin, dəyərləndirməsin inkişaf yətirir bu 6 mərhələ. Sonra, taksonomiyanın əsas məqsədi şagirddə tənqidi təfəkkürü formalaşdırmaqdır. Baxın, niyə görə axı əsas məqsəd sırf bir dənə təfəkkür olsun? Biz demişik ki, taksonomiyanın ilə əsas məqsədi təfəkkür növlərini formalaşdırmalıdır, müxtəlif təfəkkür növlərini. Yoxsa burada təkcə tənqidin deyirsə, deyirik bu yanlışdır. 19 e. Aşağıdakı suallardan hansı xatırlamaq mərhələsinin sualı ola bilməz? Xatırlamaq deyir. Vatelo döyüşü nə zaman baş verib? Nə vaxt baş verib? Nə isə ilin soruşursa bizdən xatırlamaqdı çıxdı. Məhəmməd Füzulinin fars dilində yazdığı əsərlər hansılardır? Ad soruşur. Əsər adları deməliyəmsə, xatırlamaq. Yadıma salıb deyəcəm. Dünyanın ən yüksək zirvəsi hansıdır? Bilirəmsə, vaxtımda, məsəl, coğrafiyadan falan məlumatım varsa oxumuşamsa deyəcəm. Xatırlamaq. Şeiri əzbərləmək üçün hansı yollardan istifadə doğru olar? Aha, baxın. Şeiri əzbərləmək üçün hansı yollardan istifadə doğru olar? Bu artıq anlamaya uyğun gəlir. Əzbərləmək üçün hansı yollardan istifadə doğru olar? Anlayıram, mən əgər bilirəmsə, bir növ belə deyim də, o metodlarla bağlı. Mən tutaq ki, hə, bu şeiri Necə yadımda saxlaya bilərəm? Necbə, necə necə əzbərləyə bilərəm? Onun yollarını bilirəmsə, deməli mən anlama mərhəsindəyəm də bəlli məsələ. Cavab D variantı burda. 20-də D-dir. Dədiyim kimi, nəyisə yolun artıq mən bilirəmsə, deməli anlamışam, başa düşmüşəm. Sonra Şah İsmail Xətayinin hakimiyyət dövründə hansı islahatlar aparılmışdı? Hansı izlahatlar aparılmışdı? Bizdən soruşur. Biz biliksə sayacağıq. Bu da xatırlamaq. Anlamaq olan D variantı oldu. Hansı fikir yanlışdır? Affektiv fəaliyyət şagirdlərin emosiyalarını ifadə etməsini formalaşdırır. Affektiv ünsiyyət emosiyaların ifadə etməsini formalaşdırır. Doğrudur. İşimiz yoxdur bundan. Sonra. Xatırlamaq idraki fəaliyyətdir. Bəli. Prosedural biliy yalnız tətbiq mərhələsi ilə bağlıdır. Prosedural bilik baxın yalnız deyir, tətbiqlə bağlıdır. Niyə axı yalnız tətbiq olsun? Prosedural bilik bizə deyir ki, öşməni vəəsi icra edim, tətbiq edim. Xeyr. Prosedural bilik bizim digər mərhələlərimizlə də bağlı ola bilər. Yanlış cavab C variantı. Metaqognitiv bilik bu konkret bir fənnə bağlı deyil. Doğrudur. Təhlil edərkən müəllifin mövqeyini müəyyənləşdirmək tələb olunur. Müəllifin mövqeyi demişik hər dədə təhlildədir. Bu da doğrudur. Yanlış cavab C variantı 21-də. 22. Şagirdlər prosesi əks etdirən videonu izləyib, daha sonra şkafi yığırlar. Videonu izləyib, sonra şkafi yığırlar. Psixomotor sahədə imitasiya mərhələsi görüm nədir? Imitasiya deyir ki, mən baxım, müşahidə edim, görüm, sonra işi yerin yetirəm. Burda videonu baxıb izləyib sonra şkaf yığıb imitasiya. Imitasiyanı yadınıza saxlayaq. Baxmaq, görmək, müşahidə etmək, izləmək. Onları görürsə, deyir, aha, söhbət imitasiyadan gedir. Amma dediyim kimi, ha, məsələn, videosuna baxmaq, növü şəklinə baxmaq, hər hansı bir e, nümayişə baxmaq, ondan sonra yerin yetirməyə varsa imitasiya. Cəsi yazmınlar, digər hissəyə. Ya. Şahid əl qabiliyyətini yüksəltmək üçün tez-tez evdə şəkillər çəkir. Baxın müəllimlər. Yadımıza saxlayaq. Tez-tez, təkrar-təkrar bir işi görməvardısa, biz buna dəqiqlik deyirik. Çünki bu insan kimdənəsa kömək istəmədi. Nə isə izləmir. Təlimata, göstərişə baxmır. Özü əl qabiliyyətini yüksəltmək üçün özlərində test-test, təkrar-təkrar çalışır. Şəkillər çəkir. Biz buna deyirik müstəqil fəaliyyət artıq bir nöqtədə mində can atır. Sərbəst şəkildə işləməyə çalışır. Dəqiqlik mərhələsi. C variantı. 24. Şagird özünün bütün şərflərini nəfis və naqşlı formada özü toxuyur. Baxım. Burada deyir: Nəfis və naxışlı formada özü toxuyur. Şagird psixomotor sahənin hansı mərhələsindədir? Müəllimlər, bir məsələni deyək, dem yadda ya saxlayaq bu şəkildə. Baxın, təbiiləşmə mərhələsi artıq bir nöqtəyə deyim də, işi mükəmməl səviyyədə görən mərhələdir təbiiləşmə. Məsələn, göz bağlı pianoda ifa etmək. Və ya qeyd elmişdik el, izahımızda da vardı, basketbol topunu əstiqamətə atmaq. Mən mükəmməl bilsəm bunu edə bilərəm də, elə deyil. Bu proseduru mükəmməl bilməsəm onu edə bilərəm? Xeyr. Və ya göz bağlı pianoda ifa edə bilərəm. Xeyr, təbii ki. Gərək ki mən pianoya baxım, notlara baxım. Mükəmməl bilməkdə artıq təbiilləşmədir. Burada deyir ki, bütün şərtlərini nəfis və naqışlı formada, nəfis və naqışlı. Bu ifadə artıq deməli mükəmməlliyi göstərir bizə. Onun üçün təbiilləşmə deyirik. Belə. Sonra. Məsələn burada desək ki, şagird özünün bütün şərhflərini sərbəst formada toxuyur. Müstəqil şəkildə toxuyur. Bu ifadələr olsaydı dəqiqliyi götürəcəyilik. Amma nəfis və naqışlı deyirsə, deməli bu daha yüksək formadadır, təbilləşmə. Şahid PowerPoint proqramında slayd düzəltmək bacarığını inkişaf etdirmək üçün evdə özü məşq edir. Bizə deyir ki, hansı mərhələyə uyğun gəlir psixomotorda? Baxın, slayd düzəltmə bacarığını inkişaf etdirmək üçün evdə özü məşq edir. Kiminsə kömək alır, təlimata baxır, nümayiş izləyir, xeyr. Özü-özünə məşq edib bir növ onu bacarmağa çalışır. Dəqiqlik mərhələsi, dəziz müəllimə cavablı variant. Şagird əlavə tapşırıqların yerinə yetirilməsinin mövzunu daha yaxşı anlamağa kömək etdiyini anlayır və əlavə tapşırıqları müəllimin tapşığı olmadan da yerinə yetirir. Burada deyir ki, şagird affektiv sahənin hansı mərhələsindədir? Müəllimlər bir məsələyə diqqət edək. Baxın. Mövzunu daha yaxşı anlamağa kömək etdiyini bildi artıq. Nə əlavə tapşırıqların, deyir, yerinə yetirilməsi mövzun daha yaxşı anlamağa kömək edir. Bunu başa düşür. Yəni bir növ özü üçün öyrənməsi üçün daha yaxşı, daha faydalı olanı anlayır, başa düşür. Bu bir növunda hansı bilimiz idi? Bilimiz idi. Metakognitiv bilik deyədin, özü üçün daha uyğun, daha faydalı olan öyrənməsi üçün, daha səmərəli olanı tapan metakognitiv bilimiz idi. Yaddımıza saxlayaq ki, metakognitiv bilik də təşkil etmə mərhələsi ilə sıx bağlıdır. Cavab buna görə olur, təşkil etmə. Yəni özü üçün yaxşı olanı təşkil edir. Daha faydalı olanı təşkil edib tapır. Cavab 2-ci məntə B variantı. Metakognitivlə sıx bağlı var. Sual işarəsinin yerinə uyğun gələn uyğun gəlinin müəyyənləşdirən. Şagird mövzu ilə bağlı öz fikrini bildirir. Şagird anlamadığı məqamları aydınlaşdırmaq üçün sual verməkdən çəkinmir. İndi burada emosional təkcə olmayanın sahənin mərhələsini soruşur müəllimlər yadımızda saxlayaq. Fikir bildirmə, sual vermə. Bu ikisinin harda görsəz deyirsiz ki, cavab-cavab vermədir elə. Yəni reaksiya. Mənə kimisə səsə danışır. Sonra həmin adamın danışdığı ilə bağlı fikir yürüdürəmsə, danışdığı ilə bağlı ona sual verəmsə, bu nə olur? Mənim reaksiyam, yəni cavab vermə mərhələsi. 28. Müəllim yeni dərsi izah edərkən şagird izahatı diqqətlə dinlənmədiyinə görə bəzi məqamları anlamır. Müəllim onun diqqətini dərsə cəlb etmək üçün müəyyən suallar verir. Yenə baxın. Burda nə var? Hə, burda dinlənməyib uşaq, diqqətlə dinlənməyib, buna fikir verin. Müəllim yeni dərsi izah edərkən şagird izahatı diqqətlə dinləməyib. Dinləmək, qaydələr aparmaq hardadır? qəbul etmədi. Idi. Deməli uşaq qəbul etmə mərhələsində deyil. Və müəllim onda qəbul etməni formalaşdırmağa çalışır. Cavab variantı. Bu ifadələri yaddımız saxlayaq. Dinləmək, qeyd tutar aparmaq olur qəbul etmədə. Müəllim yeni mövzunu izah edəndən sonra şagirdlərə nə öyrəndim? Anladığım məlumatlar içərisində ən maraqlı nə oldu? Nə qaranlıq qaldı? E, suallarından ibarət sorğu vərəqəsi paylaşır. Bu üsulla müəllim şagirdlərdə hansı mərhələni formalaşdırmaqə çalışır? Bu bəlli məsələ müəllimlər. Bayaqlarda qeyd etdiyimiz kimi müəllim bu suallarla, e, bu suallara verməklə şagirdlərdən fikir istəyir. Şagirdlər birbaşa fikri yüldəyəcək burada. Nə qaranlıq qaldı, nə öyrəndim? Yenə yəni, reaksiya verəcəklər də elə deyil. Biz bu anda deyirik cavab vermə. Şagirdlər cavab verəcək burada. Sonra Müəllim müzakirədə bütün şagirdlərin iştirakını təmin etmək üçün onları həvəsləndirir. Hansı mərhələyə uyğundur? Müzakirədə bütün şagirdlərin iştiraki, müzakirə deyir. Bütün şagirdlərin iştiraki. Cavab vermədir, əziz müəllimlər. Yadımıza saxlayaq, deyirəm indi. Müzakirədə aktiv iştirakda. Fikir irəliçətmədə, sual vermədə, cavab vermədə olur. 11-ci cavab var variantı. Çünki məntiqlə düşəyəm. Müzakirədə mən aktiv iştirak edirəmsə, müzakirədə iştirak edirəm. Mən burada sabit, sakit vəziyyətdə qala bilərəm. Xeyr, məcburam ki, reaksiya verim. Çünki orada probleminə, situasiyaya fikir yürdürük və ona biz nə edirik? Reaksiya veririk, suallar veririk, mühakimə edirik, fikir yürdürürük. Ona nə edirik biz? Cavab vermə mərhələsində. Məktəbdə ictimai tədbirlər zamanı bir neçə şagirdin fəallığı həmişə müşahidə olunur. Bütün tədbirlərdə həmin şagidlər prosesə cəlb olunur. Hansı mərhələdir bu? Baxın. Bütün şagirdlər bir neçə ictimai tədribə zaman bir neçə şagirdin fəallığı həmişə müşahidə olunur və bütün tədbirlərdə onlar prosesə cəlb olunur. Bir də bu bu mərhələ ilə bağlı bir məsələ deyim. Bu da cavab olacaq xarakterizasiya etmə. Yadımıza saxlayaq ki, yaxşı dəyərləri ilə, yaxşı hərəkətləri ilə, mər mərhəmətli olması ilə, ehtiramlı olması ilə insanlara daxili, xarici yox, daxili görünüşünə görə dəyr verməsi ilə seçilən mərhələmiz xarakterizə etmədi. Bunlar çünki xarakterində dediyim ki, bu kimi halları birləşdiribdi. Ehtiram, mərhəmət, sonra yaxşı hallar, yaxşı vərdişlər insanlara daxil nəyə görə qiymət vermə. Burada baxın, fəallığına görə həmişə seçiliblər uşaqlar. Fəal uşaqlardır, yəni yaxşı xarakterdir bu, yaxşı xüsusiyyətdir. Və müəllim onları prosesə cəlb edir. Xarakterizə etmədir, belə məsələ. 31. Şagird mövzunu daha yaxşı anlamaq üçün öz təşəbbüsü ilə sinif yoldaşlarını müzakirəyə cəlb edir. Hansı mərhələdir? Bağım. İndi bununla da bağlı ümumi ilə hər mövzuidən bağlı açar məqamları bir dəfə deyəcəm, sonra təkrarlıq eləməyəcəm ki, vaxt çox getməsin. Mövzunu daha yaxşı anlamaq üçün öz təşəbbüsü ilə sinif yoldaşlarını müzakiriyə cəlb edir. Deyirəm. Sinif yoldaşlarını müzakiriyə cəlb etmə. Sinif yoldaşların maraqlandırma, tədrisə mühitə həvəsləndirmə, sonra sinif yoldaşlarının işləməyə, tapşırıqları həll etməyə üstünlük vermə. Bu dəyərləndirmə mərhələsidir. Cavab B variantı. 32-də B-dir. Dediklərimi yaddımıza saxlayaq. Sonra Müəllim dərsi izah etdikdən sonra sinifə müraciət edir. Sualların olub olmadığını soruşur. Nəgiz anlamadığı məqamlarla bağlı suallarını müəllimə deyir və izahını xahiş edir. Aa, hansı mərhələdir? Baq dedim, fikir yuritmə, müzakirədə aktiv iştirak, sual vermə. Nə olacaq? Cavab vermə mərhələsi 33-də. 34. Müəllim mətn oxusunu bitirdikdən sonra şagirdlərə tapşırır ki, mətnin strukturunu müəyyən etsinlər. Baxın, oxusunu bitiribdi, artıq bitirmişik. Tapşırıram, mətnin quruluşunu müəyyən edin. Artıq şagirdlər müəyyən edib mənə nə edəcəklər? Reaksiya verəcəklər. Deməli, mətnin quruluşu necədir? Ona görə cavab vermə biz buna deyirik. Bu da belə. Sonra 35. Müəllim uşaqlara Leyli rolunda iştirak edən ilk aktyorlar mövsümdə təqdimat hazırlamağı tapşırır. Nazlı digər sinif yoldaşları yoldaşlarından fərqli olaraq təqdimatda musiqidən, operadakı kadrlardan istifadə edir. Affektiv və psixomotor sahənin hansı mərhəsəsindədir? Baxın, Leyli rolunda iştirak edən ilk aktyorlar mövsümdə təqdimat hazırlamağı tapşırır. Müəllimlər Təqdimat hazırlayırıqsa biz. Bu təqdimatda deməli müəyyən bir tapşırıqla bağlı reaksiya var. Da müəllim Leyla rolunu verir, uşaq da ona aid bir reaksiya verir, təqdimat hazırlayır. Bu bizim cavab verməmiz olacaq. Emosional da cavab vermə. Və Nazlı digərlərin yolaşdığından fərqli olaraq təqdimatda musiqidən, operadan, operadakı kadrlardan istifadə edir. Yadımıza saxlayaq. Bir fəaliyyət daxilində bir neçə bacarığı cəmləşdirmə, arıcılıq və ahəngdarılıqla cəmləşdirmə olacaq artikulyasiya. Burada da baxın, bir təqdimat daxilində indi bəlli məsəl mövzuları falan hazırlayıbdı. Eyni zamanda musiqidən və operadakı kadrlardan da istifadə edir. Deməli, bir fəaliyyətdə bir neçə bacarığı yerinə yetirdi. Biz buna nə deyirik? Artikulyasiya. A. Zova ferma artikulyasiyası görə bilə variantımız var bizim. Dədim kimi çalışın baxın görüm bir fəaliyyətdə bir neçə bazarıq var. Zova ferma artikulyasiyası. Bəli, 35-də E olacaq müəllimlər. Yəni bir də de onda deyim, mənim burada dediyim variantlar ola bilər ki, tayımın cavabları ilə hər hansı bir sualım variantı düzgün gəlməsin, uyğun gəlməsin. O zaman artıq yorumlarda müəllim bunu yanlış dediz. Müəllim burada tayımın arxa hissəsində, cavab hissəsində B verilib, C verilib, D verilib deyən zaman bir də sizdən xahişim izaha təkrar-təkrar baxın. Çünki mən izahı verəndə artıq bir nöqtə belə deyim, arxadakı cavablar nədir, ona uyğun verməyəcəm. Nəzəriyyədən çıxartdığım nəticə nədir, ona uyğun düzgün şəkildə sizlərə çatdırmaq çatdırmağa çalışacağam sağla. Belə. Yəni mən burada şablon variantı oxuyub keçmirəm. Mən burada hansı nəticəyə, nəzrlərlə bağlı gəlmişəmsə, dediyim kimi, onları sizə düzgün şəkildə çatdırmağa çalışacağam. Belə dediyim açar məqamlara fikir verin, diqqətli. Belə. Keçir növbətə. 36. Şagird müəllimin təqdimatını hazırlayıb gətirir. Təqdimatda hər şey musiqidə, rənglərdə, səs effektində yerində idi. Amma şagird təqdimat prosesinə həvəssiz yanaşırdı, fikrini rahat ifadə etməyə utanırdı. Affektivin hansı mərhələsi zəyifdir? Psixomatorun hansı mərhələsi yaxşı inkişaf edib? Baxın, bayaq sizlərə nə dedim? Dədim ki, müəllimlər Müəllimin tapşırığı ilə bağlı təqdimat hazırlayırımsa, müəllimə mən cavab verə dəm, reaksiya verə dəm. Cavab verməmiz bura da yazılıq C. Bəs yaxşı. Mən axı bir təqdimatda musiqi də, rəng də, səs effekti də bunlardır nizamlamışam. Yəni bir fəaliyyətdə bir neçə bazarığı yerinə yetirmişəm. Bir neçə addım atmışam. Buna biz nə deyirik? Artikulyasiya. Cavab vermə artikulyasiya. Cavab A variantı 36-dır. Qociyət müəllim şagirdlərin tapşırıq işləyərkən yorulduqlarını görür. Müşahidə edir ki, şagirdlərdən biri öz yorğunluğunu aradan qaldırmaq üçün ayağa qalxır və yenidən əyləşir. Baxın, o həmin bir şagirdçi var, öz yorğunluğunu aradan qaldırmaq üçün ayağa qalxır, yenidən əyləşir. O deməli, yorğunluğun bir növ bədiyimdə çıxarmaq üçün özünə bir yol bilir. Yol tapıb özünə. O yolda nədir? avara qəbiyində nə əляşməyiz Biz buna metakarentiv bli deyə bilərik. Dəyiyim kimi öz yorğunluğum aradan qaldırmaq üçün bir yol tapıb özünə. Metakarentiv. Və metakarentiv də əsasən müəllimin təşkil etmə ilə bağlı olur. Ona görə cavab D variantı olacaq. Müəllim müasir dövrdə aktual olan mövzuda müzakirə keçirir və şagirdlərdən bu mövzu ilə bağlı fikirlərini ifadə etmələrini istəyir. Mövzu şagirdlərin marağını cəlb etdiyi üçün haq demə iştirak edib öz fikirlərini deyirlər. Bayaqdan bunu artıq birinci dəfə demişik. Müzakirə keçirilir. Fikir ifadə etmə var. Müzakirədə aktiv iştirak var. Biz buna nə deyirdik? Cavab vermə mərhələsi. Müzakirədə aktiv iştirak. Fikir yuritmə, sual vermə, cavab vermədir. 39. Müəllim dinləmə mətnin üzrə işin icrasına başlamamış, şagirdlərə tapşırır ki, qeydlər aparsınlar aktiv dinləmək, qeydlər aparmaq hardadır? Qəbul etmədə də 39 cavab B-dir. Qəbul etmək. Niyə görə? Mən nə isə qəbul edirəmsə, orada bəlli məsələ dinləməliyəm də. Yəni qəbul edəndə mən də danışsam onda proses normal keçər, yox. Qəbul edəndə zaman dinləməliyəm və dinləyən zaman da nə edirəm? Lazım gələrsə qeydlərimi də aparıram. Bu qəbul etmədir. Müəllim siftdə müşahidə edir ki, şagirdlərdən biri qrupda uğurlu liderlik nümayiş etdirir qrupda yaranan konfliktləri uğurla həll edir. Şagird hansı mərhələdədir? Baxın 40-cı sualda hansı mərhələdir? Müəllimlər liderliyin nümayiş etdirir. Konfliktləri uğurla həll edir. Bu ifadə olur təşkil etmədə. Yəni bir növ sinifdə liderliyin nümayiş etdirsə, həmin qrupda təşkilatı işləri də bazarır da, deməli və ona görə Bu təşkilat içi bazardığın nümayişətli konfliktləri də həll edir. Təşkil etməyə uyğun gəlir burada. 40 da diyə vəlandı. Amma bir məsəlmi deyəcəm. Konflikti çevik və obyektiv yolla həll etmə olur? xarakterizə etmədə. Bu ifadə xarakterizə. Yəni bir növ bu açar sözünüz olsun sizin. Obyektiv çevik formada konflikti həll etmə, dəri xarakterizə etmədir. Bu, konflikti həll etmə ilə obyektiv şəkildə ifadəsi fərqlənir. Dəyiyim ki, obyektiv sözü görəndə biz xarakterizə etməyə götürük. Affektiv sahə ilə bağlı hansı fikir yanlışdır? Baxaq. Affektiv sahəni inkişaf etdirmək şagirdlərdə emosional vəziyyətlərini idarə etmə və ifadə etməyə şərait yaradır. Emosional vəziyyətləri idarə etməyə və ifadə etməyə şərait yaradır. Doğrudur. Emosional vəziyyət yarax. Yanlışı istirdə bizdən, elə deyil? Gəlin baxaq. Affektiv sahənin inkişafı şahidlərdə meta düşünməni formalaşdırır. Bu fikirlə bizim bir problemimiz yoxdur. Doğrudur. Affektiv sahənin inkişafı idrakı sahə ilə bağlı deyil. Bu sahə şahidlərə ayrıza formalaşdırılmalıdır. Baxın, fəaliyyətin bu növləri ümumiyyətlə bir-birinə əlaqəlidir. Affektivdir, idrakidir, psixomotordur. Bunlar bir-birinə əlaqəlidir. O, onun üçün, C yanlışdır, deyir, əlaqəlidir. Cavab elə C variantı. Belə. Digərləri doğrududa belənməsə, təqiq təvəkkülün formalaşdırılması şagirdləri affekt sahənin sahənı xarakterizə etmə mərhələsinə çatdıra bilər. Bir insanın dəyərləri haqqında fikir söyləmək olarsa, deməli haqqında fikir söylənən şəxs affektiv sayının xarakterizə etmə mərhələsindədir. Bəli. 42. Qrup işi zamanı şagird öz fikrini bildirməmişdən qabaq qrupdakı bütün uşaqların fikir bildirməsini təmin edir və sonra kimi dinləyir. Lazım gələrsə ümümin xeyrinə öz verdiyi qərarı dəyişir. Baxın. Qərar vermə. Bütün uşaqları dinləmə. Hər bu şahsin fikri bildirməsinə bir neçə şərait yaradır və lazım gəldə öz qərarında dəyişir. Baxın, bu qərar vermə, qərar dəyişmə nəyəsə görə, nəyəsə uyğun olaraq olur, əsasən təşkil etmədə. Ümumiyyətlə qərar qəbul etmə ifadəsi təşkil etmədə işlənir, elə belə deyim. Bu yaxq qərarı dəyişmə fərqi yoxdur. 43. Təhsilə iki şagird mübahisə edir. Onlardan biri Sələmin qardaşıdır. Səlim mübahisənə həll etmək üçün həmin qardaşını, həm qardaşını, həm də həmin uşağı diqqətlə və səbrlə dinlər. Mübahisə var və şagird onları diqqətlə və səbrlə dinləyir. Sonda obyektiv fikir bildirir. Obyektiv söz var müəllimlər. Biz burada nə deyirik? Obyektiv sözünü görürsə xarakterizə etmə e variantı Hər hansı bir problemlə və konfliktlə bağlı obyektiv fikri bildirirəmsə mən mən xarakterizə etmə mərhələsindeyim deməli qurtca cavab olacaq e variantı Sonra keçin növbətində 44-ə -də. Müəllim dərsi izah edir və ev tapşırıqlarının yerini dəyişib şagirdlərdən qeyd etmələrini istəyir Elnur evə getdikdən sonra zəng edib Muratdan tapşırığın yerini soruşur. Elnurda affektiv sahənin hansı mərhələsi zəifdir? Baxın. Müəllim dərsə izah eləyir. Tapşırığın yerini də deyib. Amma şagirdlər qeyd etməyib, yəni Elnur qeyd etməyibdi. Dinləməyib, qeyd etməyib. Biz demişik, dinləmə, qeyd etmək hansındadır? Qəbul etmə mərhələsindədir. Elə deyil? Burda isə əksinə dinlənməyib, qeyd aparmıb deyə gedib evdə Muraddan soruşur. Deməli qəbul etmə zəyifdir. Müəllimi dinlənməyib. B variantı. Sonra keçək növbətinə. 45. 11-ci sinif şagirdi adətən təqdimat edərkən qətiyən slayda baxmır. Bədən dili və göz kontakti ilə auditoriyanın diqqətini özündə saxlamağa nail olur. Gəlin baxa görə bu nədir? Sif adətən təqdimat edərkən qatı yanslayıda yəni baxmır. Ha hə, bu da artıq bir növ belə deyim də ə, vərdiş hal alır. Bədən dili və göz kontaktı ilə auditoriyanın diqqətini özündə saxlamağa nail olur. Hə. Artıq vərdiş hal alı alıbdır və bu vərdişi öz xarakterinə də əkslətdiribdir. Baxın, nə iləsa bağlı bir vərdiş varımsa, o vərdiş də artıq nədir? Bizim xarakterimizin bir özəksin tapır da və onu burada tətbiq edir. Təqdimat edərkən artıq vərdişi var, xarakterində bu var. Onu slayda baxmır. Birbaşa bədənli göz kontaktilə diqqəti özündə saxlayır. Biz bunu xarakterizə etmə deyə bilərik. Dəyiyim kimi həm də bu tipli hallar bayaqlarda dediyi ən yaxşı mükəmməl hallar belə deyim, çox yaxşı halları biz xarakterizə etmə götürürük. Bu da görək ki, həqiqətən çox yaxşı bir performansdır deyirik xarakterizə etmə. Şagird hər gün məktəbə daxil olanda məktəbin həyətində və dəhlizdə qarşılaşdığı təmizlik işçilər, işçi işçi işçiləri ilə ehtiramla salamlaşır. Bununla da bir çoxlarından fərqlənir. Bu şagird affektiv sahənin hansı mərhələsindədir? Yadınızdadır bayaqlar demişdimi? Mərhəmətinə görə, ehtiramına görə, insanlara daxili keyfiyyətinə görə önəm verdiyi üçün xarakter dizaynı mərhələsi seçilir. Çünki bunlar xarakterində çox yaxşı xüsusiyyətləri cəmləşdiriblər. Ehtiramla tamamış. Xaraq deyiz etmə. 46 E variantı müəllimlər. Sonra şagid qrup işi zamanı yoldaşları tərəfindən lider seçilir. Çünki o hər zaman qrupdakı fəaliyyəti keçə digər tərəfə. Deməli, fəaliyyəti idarə edə bilir. Problem olanda obyektiv yanaşır, nəticə çıxarmağı yaxşı bacarır. Baxın, yenə də obyektiv yanaşır. Obyektiv yanaşma harda idi? xarakterizə itmə mərhələsində. Job E variant. Xarakterizə itmə. Obyektiv yanaşır məsələlərə. 48. Uşaq anasının paltar tikdiyini müşahidə etdikdən sonra özünün gəlinci illərinə qalıq parçalardan paltarlar tikir. Hansı mərhələdir? Psixomotor sahiyə. Baxaq. Müşahidə edir anasının paltar tikmən Sonra öz gəlinciiklərinə qalıq parçalardan paltarlar tikir. Birinci gördüyümü müşahidə elədi, sonra fəaliyyət yerinə yetirdi. Müşahidə edən, izləyən hansı idi? İmitasiya idi, bəlli məsələ D variantı. Şagirdlər musiqi dərsində müəllimin göstərişi ilə hərəkətləri ardıcıllıqla təkrarlayırlar. Müəllimlər yadımızda saxlayaq. Göstəriş təlimat sözü görürüksə, bu manipulyasiyada olur. Bir növ açar sözlərdir göstərsək uyğun, yəni təlimatla uyğun müəllimin arzulu hərəkəti yerinə yetirirlər. Manipulyasiya 50. Boş xanaya ən uyğun ifadəni müəyyən edib yazın. Texnologiya dərslində şagird video təlimata uyğun parçadan dibçək hazırladı. Təlimata uyğun dibçək hazırladı. Təlimat varsa yenə manipulyasiyaya götürür. Yəni bura aid olacaq nə? Manipulyasiya. Mane. Mane yazım. İkinci də manipulyasiya olmalıdır. Bahaq manipulyasiyaya görə burda harda olacaq? A da deyir, nəgic saatın bir neçə ərzağını başqa ərzaqlarla əvəzləyərək tez bir zamanda saat hazırladı. Hə, tez bir zamanda saat hazırladı. Manipulyasiya. E, xeyr, bu manipulyasiya deyil, deyir. çünki saatın bir neçə ərzağını başqa ərzaqlarla əvəzlədi. Bir neçə ərzaq başqaları ilə yenisi ilə əvəzlədi və Bir nəpdimdə ahəng və arıcılıqla bu məsələni eləyirdə bu işi görür və bir neçəsini əlavə eləyir. Yəni bir fəaliyyətdə bir neçə bazaraq var artıq. Bir fəaliyyətdə müəyyən arıcılıq vardı. Biz buna artikulyasiya deyə bilərik, yoxsa a-nı götürmürük. Sonra baxın, artikulyasiya çıxdı, lazım deyil. Bizə manipulyasiya lazımdır. Sonra deyir dəqiqlik, bu da bizə lazımdır. Bununla işimiz yoxdur. Şagirdlər dərsdə verilmiş şəkilli təlimat əsasında kağızdan fiqur e, hazırlayırlar. Baxın, təlimat əsasında fiqur hazırlayırlar. Təlimat deyilsə biz buna deyirik manipulyasiya edirik. Cavab D variantıdır. İkidə olacağı nə? D variantı. Təlimat, göstəriş görüşsə söhbət manipulyasiyadan gedir. Sonra deyirəm, təəssüf yeri bölürük. Mutasiyadan heçimiz yoxdur bizim. Şahid basketbol oyununda hücumçu kimi müxtəlif maneuverlərdən istifadə edir və topu səbətə dəqiq şəkildə atır. Burada hansı mərhələ olacaq? Müəllimlər, baxın, burada bir məsələ vardı, elə bunu ümumi şəkildə qeyd edim, yadınızda saxlayıb. Əgər bir işi bir fəaliyyəti sürətli şəkildə bir neçə bacarığı özündə cəmləşdirərsək Dəqiq formada yerinə yetirəmsə buna biz artikulyasiya deyirik. Baxın, sürətli şəkildə və dəqiq yerinə yetirmə. Şagird basketbol oyununda hücumçu kimi müxtəlif maneuverlardan istifadə edir və topu səbətə dəqiq şəkildə atır. Hücumçu kimi hücumçu bilir ki, adi üsullə hücumçu bu sürətli hərəkət etməlidir, elə deyil? Sürətli hərəkət edərək müxtəlif maneuverlar edir. Yəni Bir növ belə deyim, də de, hərəkəti düzəlmir ki, müxtəlif manevlərdir. Bu da bir növ o bədəndəki əllərin, ayaqların hərəkətinin bir neçə bacarığı da bunları bir yerdə həqiqətən bir fəaliyyətdə cəmləşdirib dəqiq şəkildə nizamlaya bilir və sonunda topu səbətə dəqiq formada atır. Dərik artikulyasiya. Niyə görə? Hücumçu, yəni sürətli şəkildə bir işdə, bir fəaliyyətdə müxtəlif bacarıqlardan istifadə edərək dəqiq şəkildə yerin yetirdi. Sürətli şəkildə müxtəlif bacarıqları birləşdirərək dəqiq şəkildə yerin yetirdi. Baxın, bu üç məsələyə diqqətliyin. Əgər belə bir məsələdirsə, burada dedim indi artikulyasiya. Bu maneuver sözü sizə tanış ola bilər ki, bu maneuver axı time-da kitabda da verilibdi. Manevr sözü sonuncuda təbirləşmə mərhələsində. Bəs niyə görə burda maneuveri təbirləşmə götürmürük? bu bu sözü çaxta bilir. Baxın, bilməsin deyim. Biri var sıx tıxacda, yəni maşınların sıx olduğu yerdə sıx tıxacsa, mən maşınların arasından manevr eləyib keçirəmsə, burada deməli mən artıq işi mükəmməl şəkildə bilirəm. O maşını idarə etməyi mükəmməl şəkildə bilirəm ki, sıx tıxacdan manevr edib çıxa bilərəm. Bu təbiətləşmədir. Burada bizə dedil sıx tıxacda sürətlə hərəkət edə bilərik qeyr tıxacda axı gedib hansı maşına deyərik? Sadəcə burada məsələ nədir? İşi mükəmməl şəkildə yerinə yetirmək. Sıx tıxacda mükəmməl şəkildə mən o tıxacdan bir növ maşını manevr edib çıxardım. Ha manevr deyil, yəni taxda sürətlə edə bilmərəm heç vaxt dediyim kimi gedib hansı maşına deyəcəm. Yavaş formada diqqətlə. Yəni burada artıq məsələ nədir? Mükəmməl yerinə yetirmə. Fonq təbiiləşmə artı sürətlə və dəqiq yerinə yetirmə vasitə. Baxın, bunların üçüsü birindədirsə, onda artikulyasiya deyirik. Burda hücumçudur bu insan. Sürətlə gedir. Sürətlə getməsinə baxmayaraq, eyni zamanda həm manevr edir, həm də dəqiq hərəkət yerinə yetirir. O zaman deyirik artikulyasiya. Bunu yaddımıza saxlayaq, müəllimlər. Bu sürətlə dəqiq yerinə yetirmə artikulyasiyadır. Burada xırda bir fərq var, nüans vardı. O nüansı nəzəriyyə ilə çatdırdım. Gəldin də əlbəttə ki Şagird tela mota baxmadan müstəqil şəkildə parça üzərində müxtəlif tikiş növlərindən nümunələr tikir. Müstəqil şəkildə, nəyəsə baxmadan eləyir bunu. Biz buna nə deyirik, müəllimlər? Dəqiqlik mərhələsi. 52-də cavab olacaq D, D variantı. Müstəqil, sərbəst, nəyəsə baxmadan eləyir, həmsə dəqiqlik. Müəllim şagirdlərə Zəfər günü ilə əlaqədar video təqdimat hazırlamağı tapşırır. Şagirdlərdən biri video təqdimata musiqi də əlavə edir faza mərhələdədir. Baxın, video təqdimat. Bəlli məsələ burda şagirdlər təqdimat hazırlamadır və təqdimat hazırlamada artıq əlavələr olduğu üçün ümumiyyətlə bir təqdimatda siz əlavə işlərini də görürsüzsə, məsələn, təqdimata səs əlavə eləyir, musiqi əlavə eləyir, nə bilim, fon əlavə eləyir, əlavə rəng fonu vəsairdə bu tipli əlavə etmən, həm kadr əlavə eləyir. Bu tipli ifadələr görürsüzsə siz əlavələrin olunması artıq artikulyasiya olur. Cavab C variantı. Burda nəyin deyir? Video təqdimata musiqi də əlavədir, deyə saitkulyasiya. Dəyiyim kimi. Təkcə gəlib hər hansı bir tapşırığa təqdimat edib cavab verməni biz cavab vermə götürürük elə. Yox əgər o təqdimata əlavələr edirsə, səs, rəng, nə bilim musiqi, e, tutaq ki, əlavə bir kadr salır ora, həmin təqdimat Biz onu dəri artikulyasiya cavabdır. L4 Fiziki tərbiyə dərsinə şagird müəllimin nümayiş etdirdiyi özünü müdafiə elementlərini təkrarlamaya cəhd edə bilmirdi. Hansı mərhələyə hələ hazırdır? Baxın, müəllimin nümayiş etdirdi dedik elə deyil, müəllimin nümayiş, etdir. nümayiş etdirir. Müəllim nümayiş etdirir, şagird təbəllüməsə izləyir onu. Amma yenə yetirə bilmirsə, müəllim deyir, onu da deyirik hələ imitasiyada deyil, imitasiyaya hazır deyil. Biz bilirik ki, nümayişi izləmə, müşahidə etmə bunlar imitasiyadır. Dərs zamanı müəllim şagirdləri qrupa, qruplara ayıraraq ev quşları haqqında tədqiqat aparmaları üçün onlara iş fərlərləri verir. Qruplardan birinin nümayəndəsi auditoriya qarşısında çıxış etməkdən çəkinliyi üçün qrup təqdimatını nümayiş etdirməkdən də imtina edir. Aha, emosional sahənin hansı mərhəlsənin inkişafına ehtiyac vardır. İkitam bahar müəllimlər burda. Bir də biraz əvvəl dedim sualda. Təqdimat etmək nədir? Təqdimat etmək əsasən bilir ki, cavab vermə mərhələsində olur. Və şagird nə edir? Təqdimat etməkdən imtina edir. Baxın, təqdimatını nümayiş etdirməkdən imtina edir. Ax müəllimə gəlib cavab verməli idi. Elə deyil, amma imtina elədi. Deməli, cavab vermə. Əlbəşə. Təqdimat varsa cavab verim olur. Əsasən cavab verim olur, ha, bəzi məqamlarda fərqli olur. Məsələn, bayaqlar baxdıq, təqdimata əlavələr varsa, onda nə deyirik? Artikulyasiya deyirik. 56. Valideiniz ilə birlikdə göstərişi əsasən şəkil çərçivəsi düzəldin. Göstərişi əsasən düzəldin dedilədir. Təlimata göstərişi əsasən düzəltmə nədir? Manipulyasiya. 56B. Təlimatdakı göstərişi əsasən cihazı işə salın. Göstərişi əsasən cihazı işə salın göstərirsə, nə deyirik? manipulyasiya cavabəldir də b. Şagird müəllimə özü hazırladığı və standartlara cavab verən yeni cihazı təqdim edir. Şagird psixomotor sahənin hansı mərhələsindədir? Baxın. Özü hazırladığı və standartlara cavab verən yeni cihazı təqdim edir. Yeni nə isə düzəldibdir və bəlli məsələ bu cihazda 1 fəaliyyət olmur və bu fəaliyyətdə ümumiyyətlə belə deyim də bir bacarıq olunur bu fəaliyyətdə. Cihazı düzəldirəmsə mən burada bir neçə e, bacarığı ardıcıl şəkildə bilməliyəm, yerinə yetirməliyəm, bir neçə addımı ardıcıl şəkildə ahəngdarlıqla yerinə yetirmə. Və bu məsələvardır. Onun üçün biz buna artikulyasiya deyə bilərik. 58-də D variantı. Standartlara zafirin yeni cihaz təlimidir. Bu dərsdə hazırlamaqda dediyim kimi müəyyən bir arıcılıq olmalıdır. Biz də bilirik, ahəng və arıcılıqla işi yerinə yetirmə artikulyasiyadır. Burada elə yerinə yetiribdi. Ədə 9. Şagird kitabdakı reseptə əsasən peçenye bişirir. Şagird psixomotor sahənin hansı mərhələsindədir? Baxın, kitabdakı reseptə əsasən elə deyil, yəni hazır təlimat göstəriş verilib, o göstərişə əsasən nəyə yetməlidir? nizamlayaca bilmər. Təlimat, göstəriş varsa hazır şəkildə baxın, kitabdakı deyir. Onun əsasını nə edirsə manipulyasiyadır bu. Əgər deseydi bildiyi reseptə əsasən, yəni bilir artıq onu, harasa baxmır. Bildiyi reseptə əsasən, hə, onda dəqiqliyə gətirə bilərdi. Burada amma kitabdakı dediyi üçün biz bunu manipulyasiyaya götürürük, yəni təlimata baxır. 60 8 mart beynəlxalq qadınlar günü münasibəti ilə sinifin oğlan şagirdləri sinif yoldaşlarına özəllərilə taxtadan düzəldilmiş mücrlər təqdim etdilər. Sinifin oğlan şagirdləri psixomotor sahənin hansı mərhələsindədir? Baxın, taxtadan düzəldilmiş mücrlər təqdim etdilər. Elə deyil, gəlin biz düşünək. Bu taxtanı ilə təkcə bir-birinə birləşdiririk? Əlbəttə yox. Məsələn, biz bu mücrü düzəltmək üçün bir fəaliyyətdə bir neçə bacarığı cəmləşdirməliyik. On taxtaların bir növ kəsmə var, birləşdirmə var, sonra onlara dizayn vermə var, yəni mücrü halına salma var. Bunların hər birisi bu bacarıqları bir fəaliyyətdə cəmləşdirib bir dənə mücrü alıblar. Biz buna nə deyə bilərik? Artikulyasiya deyə bilərik. Ümumiyyətlə nəyinsə bu tipli düzəldilməsi artikulyasiya olacaq. Çünki artikulyasiya bilirsiniz, nəyisə düzəltmək üçün bir neçə bacaraq lazımdır. Məsələn mücrü deyir və ya taxtadan olsun bir dənə tar düzəldir. Kamansa düzəldir. Bəlli məsələ onu düzəldəndən zaman artıq ona müəyyən bir design falan verəcək. Təkcə taxtanı kəsməklə bitmir. Bir neçə bacarıq olmalıdır ki, orada biz bir dax taralaq, orada biz bir dənə mıçralaq. Onca sonra buna biz nə deyirik? Artikulasiya. Şagil özünün olan marağını dəyərləndirərək həyətsəmlik kursuna getməyə qərar verir. Bu bəlli məsələ. Rəsmə olan marağını dəyərləndirərək, yəni bir növ belə deyim də, öz özünə uyğun olanı bilir. Özünə faydalı olanı, özünə daha yaxşı olanı bilir. Deyir ki, rəssamlıq kursuna gedəcəm. Marağı olan ona gedir. Bəlli məsələ təşkil etmə olacaq burada. Yəni özü ilə özünə uyğun olanı edir, seçir. Təşkil etmə bu heç bu sadədir. Metakognitiv bilik də onun üçün təşkil etmə ilə əlaqəli olur. Müəllim təşkil etdiyi könüllü, müəllimin təşkil etdiyi könüllü layihəsinə getmək barədə götürqo edən şagirdin fəaliyyəti affektiv sahənin hansı mərhələsinə uyğundur? Yəni hə, deməli götürqo edən şagirdin fəaliyyəti. Baxın. Götürqo edib bəlli məsələ bir fikir deyəcək də. Müəllim bu layihə getməklə bağlı indi uşaqlara bir açıqlama edibdi. Uşaq da götürqo edir. Götürqo edibdi və sonunda nə edəcək? Fikrini bildirəcək, fikri söyləyəcək. Onun üçün biz buna cavab verməyirik. Yəni reaksiya verəcək də bəlli məsələ. 62B 600. Şagird müəllimlə birlikdə təşkil etdiklərinə qayda və prosedurlara hər zaman riayət edir. Bu xüsusiyyət onun intizamlı şagird kimi tanınmasına səbəb olur. Baxın, hər zaman riayət etdiyi üçün artıq o intizamlı şagird kimi tanınır. Deməli o müəyyən bir dəyəri öz xarakterində əks etdirib. Artıq o intizamlı şagird kimi tanınır. Baxın, artıq o yaxşı insan kimi tanınır. Artıq o, nə bilim, intizamlı, yardımsevər, xeyirxah insan kimi tanınır. Belə ifadələr görsək, məsələn, və yaxud xeyirxahlığına görə seçilir. Belə ifadələr görsək, biz xarakterizə etməyə gətiririk. Niyə görə? Çünki o artıq həmin dəyəri öz xarakterində əks etdirir. Məsələn, intizamlı şagird kimi tanınır artıq. Deməli, onu əks etdirib xarakterində. Və yaxud xeyirxah kimi tanınır. Deməli, əks etdirir. Ədalətli insan kimi tanınır. Deməli, əks etdiribdir xarakterində. Belə olanda biz xarakterizə etmə deyirik. Cavab B variantı. Sonra şagid hazırladığı layihəsində vəziyyətə uyğun dərhal dəyişiklik etməyi bacarır. Bu şagiddə affektiv sahənin hansı mərhələsi mövcuddur? Baxın. Hazırladığı layihədə vəziyyətə uyğun dərhal dəyişiklik etməyə bacarır. Dərhal dəyişiklik. Yəni artıq bu insan Nə necə etməlidir. Prosesdə bunu bilir. Təşkilin də bilir. Ona görə bir növ deyim də dərhal dəyişiklik edə bilər. Metakognitiv bilimizə uyğun gəlir və bu da təşkil etmə mərhələsindən üst üstdə düşür. Dəyiyim ki, baxın, şagird hazırladığı layihəsində vəziyyətə uyğun dərhal dəyişiklik edə bilər. Yəni vəziyyət necə olduysa dərhal ona uyğunlaşa bilir. Yolları bilir strategiyalarını bilir artıq bu insan. Ona görə təşkil etmə deyirik. Sonra növbəti sualımız 65. Yəni cavab oldu 64-də 65 D. 65-də şagid qərar qəbul edərkən daima obyektiv reallığa əsaslanır. Subyektiv fikirlərini kənara qoymağa bəzər. Hansı mərhələyə uyğundur? 65-ci sual deyir. Deməcə sizə əvvəl də qeyd etmişdim. Obyektiv qərar vermə xarakterizə etmədir. 65-ci. Sonra 66. Şagird hər dəfə araşdırma zamanı sərbəst şəkildə işləyir və tam rahat şəkildə işini ortaya qoyur. Bu şagirddə afektiv sahənin hansı mərhələsi mövcuddur? Baxın. Hər dəfə araşdırma zamanı sərbəst şəkildə işləyir və tam rahat şəkildə işini ortaya qoyur. Tam rahat şəkildə işini ortaya qoyur. Hər dəfə bu bacarığı yerinə yetirir. Hər dəfə artıq yerinə yetirirsə, bunu davamlı formada. Deməli, vərdişə çevirib də de, elə deyil və artıq bir işi vərdişə çevirmək, müəllimlər, yadımıza saxlayaq. Bir işi vərdişə çevirmə xarakterində əksləddirmə xarakterizə etmə olur. 66 təyin. Burada görüyü artıq vərdişə çevrilib. Elə deyil, diri xarakterizə etmə. Sonra çagın sinifdə yoldaşlarını olduğu kimi qəbul edib onlarla tam problemsiz əməkdaşlıq işində təslinə davam etdirir və hər kəs onu bu xüsiyyətinə bu xüsiyyəti ilə tanıyır. Hansı mərhələdir? Yenə də deyil məsələdir müəllimlər. Baxın, olduğu kimi qəbul edir. Yəni bu insan obyektiv insanı bir növ. Yenə də nə isə subyektiv fikirləri qəbul eləmir. Boyaq baxdığı subyektivliyə əsən ərsübjektiv fikirdən çıxış edirəm obyektiv olaraq tam problemsiz əməkdaşlıq edir düşünmür artıq mən subyektiv olaraq bunun hər hansı bir problem var obyektiv məsələyə yanaşır və hər kəs də buna görə onu tanıyır xarakterizə etmə yaxşı dəyərləli vəzifəkarlılığında ərsilətdir şagil sinifdə təşkil etdiyi müzakirə zamanı yoldaşlarının fikirlərini tam şəkildə dinləyib ümumi nəticəyə gəlir hansı mərhələdə tam şəkildə dinləyib ümumi nəticəyə gəlmə, yoldaşların fikirlərini dinləyib. Yəni burada müsbət, mənfi nəzərə alacaq, bir nəticəyə gələcək, bir qərar qəbul edəcək, təşkil etmə. 68-də D. Dərs etmə mənasısı. Və ümumiyyətlə, belə deyim, fikirləri dinləyib müəyyən bir qərarə gəlib nəticə çıxarma, təşkil etmə də olur. Çünki burada müsbət, mənfi nəzərə alır da bəlli məsələ və qərar qəbul edəcək. Yoldaşlarının yol qaydalarına aid etinasız olduğunu bilən şagird yoldaşları ilə məsuliyyətli vətəndaş layihəsini irəli sürür. Bu şagirddə axfətdə sahanın hansı mərhələsi mövcuddur? Baxın. Yol qaydarlarına aid etinasız oldu. Axı demişik, davranış məsələləri. Davranış məsələlərində məsuliyyətli olmaq. Bu harda olur? Təhşiq etmədə müəllimlər. Cavab D variantı. Davranışla bağlı məsələlərə diqqətli olmaqda təşkil etmədadır. Yol qaydalarına müəyyən bir davranış şəhətlərinin davranışa qarşı ehtiyatsızdır. Məsuliyyətlərini bilməlidir. Məsuliyyətin bilmə, davranışı başa düşmə təşkil etmədadır. Şagirdlərdən biri ekskursiya zamanı çoxluğum baba bulağına getmək istədiyini görüb etiraz etmədən onlara qoşulur. Baxın Bu şod təfəkkür səhənənin hansı mərhələsində mövcuddur? Gəlin baxaq. Hamı deyir, baba bulağına getmək istəyirik. Şahid də etiraz etmədən onlara qoşulur. Etiraz fərləmir. Deyir, yaxşı, yəni onların verdiyi bir növ qərarı hamısı deyir, ora gedirik. Bu şəraitdə baş verir. Etiraz eləmir. Deyir mən də yaxşı, sizinlə razıyam və onlara qoşulur. Baxırıq indi. Çoxluğun qərarına getmək istədiyinə qarşı çıxmır. Etiraz etmir və onlara qoşulur. Bir növ digərlərinin, yəni digər yoldaşlarının maraqlarını nəzərə alır. Digərlərinin maraqlarını nəzərə almaqda harda idi? Təşkil etmədi idi. Cavab olacaq 70-də D variantı. Təşkil etmə. Digərlərinin maraqlarını nəzərə alır. Bu ifadə eyni zamanda nəzəriyyəmizdə də öz əksini tapır. Yoldaşlarının, digərlərinin, digər şəxslərin fikirlərini nəzərə almaq təşkil etmədə bir xüsusiyyətdir. Burada gördük. Çoxsu baba bulağını istədi və şagird onların nəzərə aldı, etiraz eləmədi, onlara qoşuldu. Cavabdır. 71. Şagirddə fəal dinləmə bacarağı mövcud deyilsə, o, afektiv sahənin hansı mərhələsinə hazır deyil? Dinləmədir. Burda bəlli məsələ. Fəal dinləmə yoxdursa, deməli qəbul etmə də olmayacaq. Qəbul edə bilməz axı onda biz. Müəllim məsəlinin yarısında əsəri oxuyan şagirdi saxlayaraq digər şagirdin davam etdirməsini söyləyir. Lakin şagird yoldaşının hansı hissiyyatda qaldığımı bilmədiyindən oxumağa davam edə bilmir. Baxın. İndi həmin o davam edə bilməyən uşaq var, e, bilmir ki, yoldaşı hardadır. O sizcə dinləyib, yoxsa yox? Aha, deməli dinləməyibdi. Dinləmədiyi üçün bilmir hardadır yoldaşı. Ona görə oxumağa davam edə bilmir. Dinləmə qabiliyyəti yoxdursa, deməli ya, qəbul etməyə hazır deyil. 72A oldu. Sonra keçirik müəllimlə digərinə. yəni seçici yaz müəllimlər. Aha. Ekrana bu digər hissənin səhifəsi düşür. Bunu düzəldək. Da bizi yormasın. Bəzi sualların variantlarında yanlışlıq var, müəllimlər bu gün ekrana düşdü. Bir dəyə üzr istəyirəm. Hə bəzi sualların arxa cavabda variantlarında yanlışlıq var. Ona görə siz çalışın ki bu izaha diqqətlə baxın. Yaxşı. Müəllim şagird şeiri bitirdiyindən sonra yoldaşın ona sual verməsini söylədi. Yoldaşı çox maraqlı sual ilə çıxış etdi. Hansı mərhələyə uyğun gəlir? Baxın. Bununla bağlı elə bir az əvvəl də qeydimizi eləmişdik. Sual vermə, fikri yuritmə, harda olur? Cavab vermə mərhələsində. Cavab B variantı. Şagird müzakirə zamanı aktivlik göstərir, daim öz fikir çıxışları ilə diqqəti cəlb edir. Müzakirədə aktivlik göstərmək, fikri bildirmək. Harda olacaq? Yenə cavab vermə 74B. Sadə sualdır bu, sadə suallarda çox qalmayaq bəzilər onu izah etyacı olur çünki dediyim kimi onlarda belə deyim də yanlışlıqlar falan görəndə görək ki izahı da ola. Başqa burada görənlər vardı. Cavab dedi B variantı sonra. Hə. 75. Yoldaşının təqdimatını diqqətlə dinləməsinə baxmayaraq, heç bir fikir ifadə edə bilməyən şagird hansı mərhələyə uyğundur? Diqqətlə dinleyib, amma heç bir fikir ifadə edə bilmir. Fikri yüdə bilmirsə, biz buna nə deyirik? Birbaşa. Deyirik ki, artıq cavab vermə yoxdur. 75-də B variantı. Cavab vermədə hazır deyil də bir növ. Qrup işi zamanı təqdimat edə bilməyən şagirdin affektiv sahənin hansı mərhələsinə ehtiyacı var? Təqdimat edə bilmirsə, yəni verilənə cavab qaytara bilmirdə bir növ cavab vermə ehtiyacı var. Çünki reaksiya verməlidir axı. Müəllim tapşırıq verib, o da nə edəcək? Reaksiya verməlidir. Yəni təqdimat verib cavab verməlidir. Edə bilmirsə cavab vermə yoxdur. Müəllimin qarşıya qoyduğu problemə şagird həll yolu təklif edirsə hansı mərhələ olacaq? Baxın təklif edir. Yəni fikir bildirir, fikir yürüdür. Cavab vermədir bu da. Fikir yütmə cavab vermədir. Şagird qrup işində yoldaşlarına kömək edir. Onlara problem həllində yeni yollar göstərir. Baxırıq müəllimlər. Yoldaşlarına kömək etmə. Yoldaşlarına kömək etmə, yoldaşlarını prosesə həvəsləndirmə. Bunu görəndə nə götürürük biz? Dəyərləndirmə götürürük cavab C bəndidir. Yoldaşlarını həvəsləndirmə dəyərləndirmədir. Kömək etmə də dəyərləndirmədir. Şagird yoldaşının xətrinə dəyəndən bir müddət sonra ondan üzr istəyib, həmin vaxt gərgin olduğu üçün belə etdiyini bildirdi. Bu şagirddə affektiv sahənin hansı mərhələsi üçün hansı mərhələsi mövcuddur? Baxın. Yoldaşının xətrinə dəy dəyəndən bir müddət sonra ondan üzr istəyib, həmin vaxt gərgin olduğu üçün belə etdiyini bildirdi. Hansı mərhələ mövcuddur? Məəllimlər, biz buna təşkil etmə deyə bilərik. Çünki burada şagid bir növ belə deyim də düzgün qərar verdi, nəticə çıxartdı. Öz qərarını düzgün şəkildə verdi. O bildi ki, o vaxt düzgün hərəkət etməyibdi həmin an. Gəldi üzr istədi, dedi ki, mən gərgīn olduğum üçün belə bir reaksiya vermişəm. Təşkil etmə Bu da belə, cavab D variantı təşkil etmə olacaq. Dəyərimiz kimi düzgün qərar verir, çünki şagird yoldaşlarını könüllü layihəsində iştirak etməyə həvəsləndirir. Baxın, yoldaşı həvəsləndirmə, yoldaşlara kömək etmək. Bu harda idi? Bunu bayaqlar dedik. Gəlin baxaq. Dəyərləndirmə olacaq. C variantı çox yaxşı. 81. Şagird yoldaşın imkanlarda uğurunu qiymətləndirir. Onunla sıfrləri adından fəxr etdiyini bildirir. Hansı mərhələdə? Baxın. Yoldaşın imtahanlarda uğurunu qiymətləndirir. Onunla fəxr etdiyini bildirir. Bütün sinif adına. Nə də artıq bu. Biz deyirik bu dəyərləndirmədir. Yenə yoldaşa burada hörmət var. Yoldaşa qayğı vardı. Qayğıkeçlik də görsə nə deyirik biz? dəyərləndirmə. Şagird sinif yoldaşının ən sevdiyi şeylərdən hazırladığı hədiyyə ilə ona sürpriz etdi. Baxın. Ən sevdiyi şeylərdən hazırladığı hədiyyə ilə ona sürpriz etdi. Deməli biz burada nə görürük? Yoldaşının ən sevdiyi. Elədir? Ən sevdiyi şeylərdən nəyinir? Ona sürpriz edir. Biz burada nə deyirik? Yoldaşın marağını nəzərə alıbdı. Və yoldaşın marağı nədirsə, dostunun marağı nədirsə, yoldaşın yoldaşının marağı nədirsə, onu nəzərə alıb. Ona görə görün nəyin edir? Sevdiyi bir şeydən. Hədiyyə, hədiyyə, sürpriz edir. Biz buna təşviq etmə deyirik. Yəni yoldaşın marağını nəzərə alma hey, müəllimlər təşviq etmədədir. Boyaqlarla ilə bunu qeyd etmişdi. Marağı nəzərə alma təşkil etmədi. Şagirdlər arasında öz yardımsevərliyi ilə seçilən şagirddə hansı mərhələ mövcuddur? Baxın, bunu demişdik. Yardımsevərlik deyir. Öz yardımsevərliyi ilə seçilən şagirddə. Axı yaxşı dəyərdir bu. Biz demişik ki, bu yaxşı vərdişləri öz xarakterində əks vəydirib. Ona görə seçilirsə, hansı olacaq? Xarakterizə etmə. Bu bəlli məsələ. Ümumiyyətlə baxın, mərhəməti ilə seçilir. Ehtiramlı olması da seçilir. Yardımsevərliklə, xeyirxahlıq ilə seçilir. Bu ifadələri görsəsiz xarakterizə etmədiyisə, çünki bunlar yaxşı vərdişlərdir və artıq xarakterdə öz əksini tapıbdır. Xarakterizə etmə. Sonra şagird müzakirə zamanı kifayət qədər arqumenti yoxdursa, öz fikrini kənara qoyur, digərlərinin maraqlarını nəzərə alır. Kifayət qədər arqumenti yoxdursa, öz fikrini kənara qoyur, digər. Baxın. Digərlərinin marağını nəzərə almaq harda olacaq? Təşkil etmədə olacaq, müəllimlər təşkil etmə. Cavab D variantı. İndi burada digər müəllim, bəs kifayət qədər arqumenti yoxdusa axı davama yətdirməli müzakirəni, e, araşdırmanı davama yətdirməli daha doğrusu. Bəli, kifayət qədər arqument yoxsa araşdırmanı davam etdirməli. Amma bu o demək deyil ki, digər yoldaşların maraqlarını nəzərə almayacaq. Öz fikrünü kənara qoyur, deyir ki, siz də fikrinizi deyin. Yəni digərlərinin də marağını nəzərə alın. Siz də fikrinizi deyin. Görürəm hələ siz nə deyirsiniz. Və nəticə çıxaracağam burada. Bəlli məsələ. Burada elə ancaq öz fikrini irəli yürəltmir ki, digərlərinin də fikrini marağın nəzərə alır. Görürəm hələ yoldaşlar siz nə deyirsiniz? Demişdi axı, müsbətin, mənfin nəzərə alıb qərar qabiliyyətinin məsələsivardsa, araşdırma olsun, fərq yoxdur. Digərlərinin marağını nəzərə almaq təşviq etməlidir. 84-də də olacaq. 81 Şahid komandasının yüksək nəticə göstərməsi üçün səy göstərir. Hansı mərhələ mövcuddur? Komanda işinə baxın, komanda işi. Komanda işində aktivlik. Fəyən zamanda komandasının yüksək nəticə göstərməsi üçün səy göstərmə. Aha, burada müəllimlər üz sinif yoldaşlarının, şagird sinif yoldaşlarının öz komandasın yaxşı nəticə göstərmək üçün çalışır, təşəbbüs göstərir. Hə, bu dəyərləndirmədir də artıq, bəlli məsələ. Təşəbbüskarlıq edir. Sual-cavabda aktiv iştirak edən şagirddə affektiv sahənin hansı mərhəsi mövcuddur? Sual-cavabda deyir, bəlli məsələ, düşünmədən, daşınmadan deyilik cavab vermə. Mövzü ilə bağlı maraqlı suallar tərtib edən şagirddə Səhildə affektiv sahənin hansı mərhələsi mövcuddur? Maraqlı suallar tərtib edən, elə deyil, sual tərtib edirəm. Mövzu ilə bağlı sual vermə, sual tərtib etmə olsun, nə fikri yuritmə olsun, nə olur? Cavab vermə mərhələsi. 87-də B olacaq.